Azərbaycanda karantin rejimi yumşaldıqdan sonra bəzi məhdudiyyətlər aradan qaldırılıb. Yumşaldılmadan sonra son günlər bir neçə rayonda yoluxma hallarında artım müşahidə olunur. Əsas səbəb isə insanların qayda və qadağalara əməl etməməsidir. Əməkdaşlarımız Göyçay və Cəlilabadda apardığı müşahidələr belə deməyə əsas verir. Karantin rejimi yumşaldıqdan sonra bəzi məhdudiyyətlər aradan qaldırılsa da bir neçə rayonda yoluxma hallarında artım müşahidə olunur. Bu rayonlardan biri də Göyçay rayonudur. Görüntülərdən bəlli olur ki, rayon ərazisində karantin qaydalarına riayət olunmur. Qaydalara uyğun olaraq nə ara məsafəsi saxlanılır, nə maska taxılır, nə də gigiyenik qaydalara riayət olunur. Maska taxmayanlara Göyçay rayon polis əməkdaşları lazımı ləvazimatlar paylayaraq onlarla profilaktik söhbətlər aparıb. Operativ qərargahın açıqlamasına görə yoluxma sayının sürətli artdığı rayonlardan biri də Cəlilabaddır. Burada da səbəb eynidir. Vətəndaşların qadağalara laqeyd yanaşması. Sakinlər karantin rejimini kobud şəkildə pozaraq heç nə olmamış kimi darvanaraq sosial məsafə gözləmədən maskasız hərəkət edirlər. Rayon polis şöbəsindən bildirilib ki, ərazidə reydlər davam etdiriləcək. Qaydalara əməl olunmasa cərimələr tətbiq olunacaq.